Bugün Ağayev Salih Nurettin oğlunun 29 yaşı tamam olur. Şehidimizin doğum günü Beləsuvar rayonun Güneşli kəndində qeyd olunur. Qeyd edək ki, Ağayev Salih Nurettin oğlu 1992-ci ilin aprelin 30-unda Beləsuvar rayonun Güneşli kəndində anadan olub. Bugün şehidimizin 29 yaşı tamam olur. Biləsuvar rayon Günəşli kəndində kiçik gizir Salih Ağayevin doğum günü qeyd olunub. Şəhid Ağayev Salih Nurettin oğlu 30 aprel 1992-ci ildə Biləsuvar rayon Günəşli kəndində anadan olmuşdu. 2010-2011-ci illərdə hərbi xidmətdə olmuşdu. 2012-ci ildən etibarən xidmətini kiçik gizir kimi davam etmişdi. Aprel döyüşlərində də qəhrəmancasına döyüşən şəhidimiz dəfələrlə ağır yaralanmasına baxmayaraq öz şərəfli peşəsini davam etmişdi. Salih Ağayev Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda 27 sentyabr 2020-ci il tarixindən başlayan vətən müharibəsində iştirak etmiş, Cəbrayıl şəhəri istiqamətində gedən döyüşlərdə düşmən hücumunun qarşısını alarkən qəhrəmancasına şəhid olmuşdu. Mən ondan heç bir indi ona şəhid olana qədər narazılığı görmədim. O öz sinif yoldaşları ilə, öz məktəb şagirdlərinin, öz dostları ilə fəxr edirdi. Döyüşlərində, su qorşağında qəhrəman, öz yoldaşlarını xilas eləməyindən sonra şəhid oldu. Mənim oğlum mən üçün qəhrəmandır. Yenə şükür Allaha, vətən qorundu. Allah müharibənin otun üstümüzdən götürsün. Prezidentimiz sağ olsun ki, bu torpağı aldı. Həmişə də arzu edirdi ki, birinci torpaqlarımız işğaldan azad olunsun. Deyə bilərəm, vətən uğrunda şəhid olduğuna görə mən şükür edirəm. Torpaqlarımız azad olduğuna görə şükür edirəm. Bu günləri Ağayev Salih Nurettin oğlunun evində olmağımızın səbəblərindən biri də təkcə onun doğum günlə bağlı deyil, onun qəhrəmanlığın insanlarımız arasında, vətənpərvərlik sahəsində görülən işlərimizdən də biri budur ki, onun qəhrəmanlığın gənc nəslə aşılayaq. Çox təəssüf ki, bugün aramızda yoxdur. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Salih Ağayev ölümündən sonra Ali Baş Komandan İlham Əliyevin sərəncamı ilə Cəbrayılın azad olmasına görə və hərbi xidmətinə görə medalı ilə təltif olunub.